deyək ki, dinlər arasındakı bu ixtilafları qaldırmaq. Vaxtı üçün heç bu diyalog sözü yox idi, amma dünyada elə diyalog da var idi, əlaqələr də var idi. İndi orada yəni bu mənəviyyatımızda gedən tsunamidən də söhbət gedir. Və orada indi mənim yadıma düşür Kaplerin deyəsək dünyanın məşhur şeylərindən, fizik alimlərindən birinin çox gözəl bir o elə musiqi haqqındadır. Deyir kosmosun bir öz kosmosun özünün bir musiqisi var. Kəhkəşanların, ulduzların bir kosmik musiqisi var. Və deyir bunu o mən orada bir göydə bir kosmosda birsə o deyir o gedən də o kosmik musiqini eşidirdi. Əslində dünyada hər şeyin musiqi. Diqqətlə qulaq asa bilsən, sən çiçəklərin də musiqisini eşidərsən, arıların musiqisini eşidən kimi, ağacların musiqisini eşidirik, suyun musiqisini eşidirik. Bəlkə dağların da musiqisi var. Bir Kobabe var, Japon yazısının bir romanı var. Dağların iniltisi. Yəni dağlar da inildiyiz. Ondan sonra filan. Bu belə musiqidən kənarda da heç bir şey yoxdur. Ona görə biz Adəş qardaşımdan zaten Əli Kərimin də bir gözəl şeiri var. Deyirdi ki, sözlə üstündə bir şeir oxuyun. Heç heyf ki, son vaxtda şeirlər yadımdan çıxır. Siyasət biraz hafizəmi zəiflədi. Sözlə musiqinin birliyindən oyanmağa dəli bir ümidim var. Yəni, üstümdə bir musiqi çalın, bir də bir şeirimi oxusunlar öləndən sonra. Onda deyir, ölümdən hətta qayıtmağa bir dəli ümidim var. Bu, həyatı həyat eləyən və onu ölümsüz eləyən elə sözdür və musiqidir. Gələ biz bir-birimizdən tez-tez əməkdaşlıq eləyək. Biz yenə düşünəcəyik sizin sayənizdə, amma indi Ağdaş Məhəmmədin sayəsində düşünək, hə? Ağdaş kalmaram ya.
verdi yarıcı ömrü cefa, yanmadı ehvalıma bir ayak altında bilibdi. O peyendazım beni, o peyendazım beni. O kadar gemlidi könlüm, o kadar gemlidi könlüm, bana yoktur bir elaç. O kadar söhbetiyle sazım beni. Aslan. Dünyaya
yayılsın, ulcasın can Azərbaycan. Qürur sizlə, hər birimiz bir ağızdan sizin harayınıza hay veririk, ağırdaş mənim. Doğrudan da can Azərbaycan. Azərbaycanımızın gələcəyi daha parlaq olsun. Bugünündən daha ötkəm olsun. Hə? Çox sağ olun, belə o qədər ürəkdən ürək qoydunuz, nəfəs qoydunuz ki, bu ifaya. Mən burada bir məqama toxunmaq istəyirəm. Madem ki, yenə sözdən söz düşür, mən bildiyim qədərlə siz 1989-cu ildə Azərbaycanda ilk müstəqil və demokratik mətbuat nümunəsi olan Azərbaycan qəzetini təsis elədiniz və uzun illər siz... Oktyabr ayında onun, əslində sentyabr, oktyabr ayında onun 25 yaşı tamam olur. Fikir həyatında, doğrudan da çox böyük Azərbaycanın ədəbi, mədəni, ictimai fikir həyatında həmişə müstəsna sizin rolunuz var. Mən verilişin əvvəlində də bunu vurguladım amma. Nəyə gəlmək istəyirəm? Bugün söz azadlığının bərqərar olması istiqamətində də deyirik ki, yenə siz işlər, xeyli işlər görmüşsünüz. Amma bugün sözün deyir, Sabir müəllim, canın diriltməklə yoxsa öldürməklə daha çox məşğuluq. Gəlin, bugün sizin ziyalı baxınızdan bugün mətbuatımıza da bir baxaq. Veriliş bizlə bağlı olduğuna görə istər-istəməz biz tez-tez mənim belə deməyə məcburuq. Həmin o elə Azərbaycan qəzetinin havası ilə, bəlkə də elə o qəzetdə o vaxtda mənim bir Ölü Sözlər Qəbristanlığı adlı yazım vardı. Bir çox sözləri cəmiyyət özü öldürür. Cəmiyyət o sözlərə biganəliyi ilə o sözləri sıradan çıxardır. Misal olaraq işlə bilərim, Sabirəm, misal olaraq yəni? Məsələn, misal olaraq Lapeli Sovet dövründə çox tez-tez səslənən azadlıq, müstəqillik, araz, bütövlük, Təbriz. Təbrizdən, Təbriz deyəndə dodağımız alışırdı. Bugün həmin sözlər keçib arxa planı. Müəyyən bir beynəlxalq və yaxud gizli bir siyasətin nəticəsi olaraq. Bəzən hətta elə müqəddəs şeylər var ki, ondan danışanda belə cəmiyyətə qəribə gəlir. Bir də bir gözəl söz var. Deyir ki, şuar söz deyil, sözün ölümüdür. Çox tez-tez eyni şuarlar səslənəndə